İctimai nəqliyyatda sərnişinlərin sürücülərdən olan narazılığı barədə çox deyib, çox eşidirik. Yüksək sürət, çirkli oturacaqlar, sükan arxasında telefonla danışanlar və s. və ilə axır. Təbii ki, sürücüləri də sərnişinlərdən narazı salan az məqam yoxdur. Amma ən böyük şikayətləri dayanacaqlarda dayanmayan və pul verməmiş düşən sərnişinlərlə bağlıdır. Hər birimiz bunun şahidi olmuşuq. Söhbət ictimai nəqliyyatda yol pulu olan 20 qəpiyi verməyib qaçanlardan gedir. Bəli, olubdur, yadımdan çıxıbdır, o da arada bir olubdur. Birdən xırda olmaya bilir, pulun nə yaddan çıxıb elə qala bilir deyirəm, məsələn, pulum evdə qalıbdır. Yox, valla, mən özüm pul verib düşmüşəm. Yəni, belə mən çox görmüşəm, da pul verib, vermi düşüb gedirlər, da belə. Avtobusdan minmişsənsə, gələk pulunu verəsən. Yəni, onda planı var, onda evi var, ailəsi var, uşağı var, ona da çörək lazımdır. Sürücülər arasında apardığımız sorğu da onu göstərdi ki, əslində 20 qəpik atıb qaçdım deyə sevinənlər də var, 20 qəpik tapmadığına görə utananlar da. Onları biz özümüz bağışlayırıq hamısını. Olsa verər də. Gedir qoy getsin, can sağlığı. İmkanı var, bey yoxdur, yoxdur. Çox rastlaşmışam. Yola veririk. Var, deyirəm var, yoxdur, 10 qəpik verir. Heç yoxdur, ged. Lazımsa lap əlində də pul verirəm, göndərirəm. Kiçik marşrutlarda sürücü vəziyyətə nəzarət edə bilsə də, böyük avtobuslarda arxa qapıdan düşüb aradan çıxanlar da az olmur. Buna görə əksər hallarda sürücülər arxa qapıları bağlı saxlayırlar. Bu zamanda sürücü vaxt itkisi səbəbindən gecikmə problemi ilə üz-üzə qalır. Amma sürücülərin bildirdiyinə görə pul verməyənlər əsasən az yaşlılardır ki, onlara da güzəşt edilir. Əksəriyyəti uşaqlar, hamısı məktəbə gedənlərdir. Yəni biz də onları nəzərə alırıq ki, yəni düşürlər, heç eləsi olur, heç sağıl da demir, eləsi var sağıl deyir, yəni nəzərə alır. Yoxdurdan vermir də, o 20 qəpikdən ötə utanmaq istəməz ki. Yox, 4 nəfər yox, gün ərzində olur, 5 nəfər, 3 nəfər, gün ərzində. Da, ona demək olmaz ki, niyə vermirsən? Hamı vəziyyəti yaxşıdır, şükür Allah, yol pulunda verir, düşürlər. Əvvəllər gediş haqqı ödəməyənlər cəzasız qalsa da, artıq İnzibati Xətalar Məcəlləsinə edilən yeni dəyişikliyə görə bu əməldə cəzasız qalmayacaq. Dəyişikliyə görə şəhər daxili sərnişin daşımaları yerinə yetirən avtobuslarda sərnişin müvafiq qaydada ödəniş etməsə 5 manat, sürücü sərnişini pulsuz apararsa 20 manat cərimə olunacaq.